Koronavirus infeksiyasının yayılma sürətinin azaldılması, habelə onun törədə biləcəyi fəsadların minimuma endirilməsi məqsədilə Nazirlər Kabinetinin xüsusi karantin rejiminin sərtləşdirilməsi barədə qərarına uyğun olaraq Gəncə şəhər Baş Polis İdarəsinin əməkdaşları daxili qoşunların şəxsi heyəti ilə birlikdə iyunun 14-ü gecə saat 12-dən 16 iyun səhər saat 6-ya qədər xüsusi rejimdə fəaliyyət göstərəcək. Sərtləşdirilmiş karantin rejiminin tələblərinə uyğun olaraq şəhərin giriş-çıxış hissələri ilə yanaşı bütün küçə və prospektlərdə hərəkət məhdudlaşdırılacaq. Yalnız xüsusi icazəsi olan şəxslərin və avtomobillərin hərəkəti mümkün olacaq. Şəhər sakinlərindən karantin rejimi tələblərinə əməl etmək tələb olunur. Yalnız çatdırılma ilə məşğul olan apteklərin fəaliyyətinə icazə veriləcək. Lakin bu zaman həmin aptek işçilərinin adlarının icazə portalında olması mütləqdir. Əks halda onlar barəsində qanun müvafiq tədbirlər görüləcək. Və Gəncə Şəhər Baş Polis İdarəsi olaraq şəhər sakinlərindən sərtləşmiş karantin rejiminin tələblərinə riayət etməyə, mümkün qədər evdə qalmağa, zərurət olmadıqda isə evdən çıxmamağa dəvət edirik. Zərurət yarandıqda isə məlum icazəni aldıqdan sonra yaşayış yerlərini tərk etmələrini xahiş edirik.